Bundan əvvəl İspaniya kütləvi informasiya vasitələri insanların üzərinə maşını sürənin Mərakeş əsilli Musa Ukabir olduğu barədə məlumat yayıb. Qeyd edək ki, ötən gün Barselonanın mərkəzində naməlum şəxs idarə etdiyi yük maşınını kütləyə çırpıb. Sürücü hadisə yerindən qaçmağa müvəffəq olub. Terrorçular idarə etdikləri yük maşınını piyadaların üzərinə sürüblər. Son məlumatlara əsasən İspaniyada törədilən terror aktları nəticəsində 15 nəfər ölüb, 130 nəfər yaralanıb. Polis Kambril şəhərində 5 terrorçunu zərərsizləşdirib, 4 nəfər saxlanılıb. Hadisəyə görə məsuliyyəti DAEŞ üzərinə götürüb. Kataloniya hökumətinin məlumatına görə xəstəxanaya yerləşdirilən 126 yaralının 67-si evə buraxılıb. 59 nəfər xəstəxanalarda müalicə almaqda davam edir. Onlardan 15 nəfərin vəziyyətinin ağır olduğu bildirilir.